gel adı ceyran, adı ceyran. Belə mən sənə qurban, sənə heyran. Bəzən bizə istəklərimiz yox deyəndə saqqala deyir çən düşür, rəxal düşür, amma onu da unutmaq gərəkdir ki, bostan həmişə yol kənarından düşmür də. Elə səhv var ki, o səhv heç vaxt olmamalıdır. Artıq cinayətdir. Bir xumar baxışlar, sadət barışlar. Odun qığılcımı poladı saflaşdırır. Müdrik insansa bütün bu zəncirin içindəki əsas mahiyyəti görür.